Bugün səhər saatlarında Şəkinin Başlayıski kəndində yol qəzası baş verib. Xaçmaz rayon sakini 32 yaşlı Mahir Ağabəyevin idarə etdiyi VAZ-2106 markalı avtomobil yoldan çıxaraq palıd ağacına çırpılıb. Qəza nəticəsində sürücü Mahir Ağabəyev xəsarət alıb. O dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Aparılan müayinələr zamanı Mahir Ağabəyevə but sümüyünün sınığı diaqnozu qoyulub. Hazırda müalicəsi davam etdirilir. Avtomobili isə çox ciddi ziyan dəyib. Qəzanın hansı səbəbdən baş verdiyi hələlik bilinmir. Faktla bağlı araşdırma aparılır.